Astanada vətəndaş nikahı ilə yaşadığı qadını, Səltənət Nükenovanı öldürməkdə təqsirləndirilən keçmiş Milli İqtisadiyyat Naziri Kuandık Bişimbayevin məhkəməsi keçirilib. Bişimbayev Səltənət Nükenovanın qəsdən öldürülməsində özünü təqsirli bilmədiyini, lakin onun ölümündə əli olduğunu etiraf edib. O, mərhumun yaxınlarından üzr istəyərək bağışlanacağına ümid etmədiyini deyib və əlavə eləyib ki, həyat yoldaşını xüsusi amansızlıqla, qəsdən, şuurlu planlı şəkildə qətlə yetirməyib. Ona görə də özünü bunda təqsirli hesab etmir. Etiraf eləyim ki, onun ölümündə mənim əlim olub. Mübahisəmiz olmasaydı, həmin axşam aramızda baş verən bəzi hərəkətlər olmasaydı, bəlkə də heç nə olmazdı, deyə Bişimbayev bildirib. Keçmiş nazir bildirib ki, Nükenovanın qohumları və ümumiyyətlə prokurorluq baş verənləri təhrif etmək üçün ona qarşı aktiv PR kampaniyası aparıb. İnternetdə mərhumun gözünün çıxması, kəllə sümüyünün sınması, bədənində salamat yerinin olmaması barədə ifadələri yəqin oxumusuz. Prokurorun oxuduğu ittiham aktında belə bir şey göstərilmir. Mən istənilən cəzanı qəbul etməyə hazıram, amma özümü də qorumalıyam. 5 ay mənə canavar dedilər. Güya mən onun gözünü çıxartmışam, kəlləsini dağıtmışam. Bütün bunlar doğru deyil, Bişimbayev bildirib. Qeyd edək ki, 2023-cü il noyabrın 9-unda keçmiş nazir Kuandik Bişimbayevin saxlanılması ilə bağlı məlumat yayılıb. Bildirilib ki, noyabrın 8-də axşam saatlarında Astanada restoranlardan birində ziyarətçilər arasında mübahisə baş verib. Nəticədə bir qadın aldığı xəsarətdən ölüb. Mərhumun keçmiş nazirin həyat yoldaşı Səltənət Nükenova olduğu üzə çıxıb. İlkin olaraq şübhəli şəxsə qarşı hədsiz amansızlıqla adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb. Lakin sonradan onu işkəncədə də ittiham ediblər.